yel. Görən yoxdur, utanma. Öp otları, öp yaşı, göy rəngini. Sonra dodaqlarını gün işığına daya. Vidalaş, vidalaş. Ayrılıqlardan ən pisi. Özünlə ayrılıq başlayır indi. Bir də bundan sonra yaşıl rəng çıxmayacaq qarşına. Gözünə dəyməyəcək indən belə günəş, gün işıq. Ocağına al uşaqlığını. 5-10 dəfə öp üzündən, gözündən, sonra get. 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 Dönüb baxma geri. Baxma arxanda qalıb, ağlaya ağlaya, məni də apar. Məni də apar. Məni də apar. Bağıran uşaqlığı.